Sabahınız xeyir, AFA TV-dəsiz. Qonağımız sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarovdur. Elmar müəllim, xoş gördük. Əvvəlcə sizi qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibətilə ürəkdən təbrik edirəm. Çox sağ ol, başlıq olun. Təşəkkür edirəm. İlk sualımız, sabiq nazir hazırda nə ilə məşğuldur? Sabiq nazir təqaüddadır, təqaüdsuz. Bağdayım, evdəyim, nəsə yazırım, nəsə bozuram. Artıq belə bir qərara gəlmişəm ki, istəyirəm bir kitab buraxım. O kitabın nədir o? O ki, 17 ilə yaxın nazir olarkən, bütün mənim müsahibələrim, yazılarım, məqəllərim və s. onu toplaşmışdım. Məhdər qalmışam ki, 3000-dən artıq səhifə toplamışam. İndi onu gərək bir az təmizləyim, çünki 3000-ə belə kitab ola bilməz. Bir neçə cild gərək bıraxasa, amma o da istəmirəm. İstəyirəm bir 700-800 səhifəyə. Tarix üçün yaxşıdır da, ölüm gedəcəyim, amma nəsə qalsın orada da istifadə eləsinlər. Nazir olduğunuz vaxt və indi dəyişən nəsə olubmu? Sizə qarşı münasibətdən söhbət gedir. Mənim rəhmətim atamın yaxşı sözü var idi. Deyirdi ki, bağda ərik var idi, salam mələkim var idi. Bağda ərik qutardı, salam mələkim də getdi. Deməli ki, dəqiq ifadədir. Yox, gəlin də zəngləşirəm, məsləhətləşirəm, söhbət eləyirəm. Amma əlbəttə ki, belə intensiv şəkildə deyil. Hazırda Qarabağda olan durum və Rus sübhməramlılarının oradakı vəziyyətini necə qiymətləndirirsiniz? Bilirsiniz ki, kəftəyə yaxındır ki, ekoaksiya keçirilir hal-hazırda Qarabağda və orada baş verənlərə Elmar Məmmədyarovun münasibətini öyrənmək istəyirik. Mən deyim sizə ki, doğrudan düz hərəkət idi. Çünki ilk növbədə, əlbəttə ki, bəziləri sual verirlər mənə ki, bəs beynəlxalq ictimaiyyət düz qəbul eləmədi. Təhlükəsizlik Şurası belə bir görüş keçirdi, bəzi deputatlar, senator var, öz mövqeyini bildirdi. Amma əsas məsələdir ki, ermənilər deyirlər ki, Azərbaycan o yolu bağlayarkən, yəni ki, pozub noyabrın 10-20-20-ci ilin sazişi. O düzgün deyil, çünki orada yazılmayıb ki, o yol, hansı bir ekstriyatoriyal olsun ki, bəs onları ermənilər idarə eləsinlər, yoxsa Rus qoşunları idarə eləsinlər. Çünki suverenliyi baxımdan, arazi bütövlüyü baxımdan, o yol da Azərbaycan tərkibindədir və bir hissəsidir. Yenə deyə bilərəm ki, mən Qanada təklif vermişdim, Qanada onun üstündə dururam ki, əgər belə getsə, Azərbaycan üçün Ermənistan-Azərbaycan sərhədində, o ki, oradan keçir bu Laçın yolu, orada gərək postları qursunlar. Həm sərhədçilərin postları, həm gömrükün postları, həm də fitosanitar postları. Orada, çünki Rus qoşunlar, sülməramlı qoşunlar, onlar təhlükəsizliyi ilə məşğuldurlar. Amma o demək deyil ki, onlar bütün koridoru necə deyərlər, orderində zəbd eləyiblər. Yox, ermənilər onu zəbd eləyirlər. Yol bütün ətrafında olan torpaqlar hamısı Azərbaycan suverenliyinin altındadır. Elmar müəllim, Rus sülhməramlılarından danışmışkən bilirsiniz, üçtərəfli bəyanatın şərtlərinə əsasən 5 il orada qalma müddəti var. Necə düşünürsünüz sizcə, 5 ilin tamamında Rus sülhməramlıları Azərbaycan torpaqlarına rahat şəkildə çıxa biləcək mi? Bu, hipotetik bir məsələdir. Çünki nə deyə bilərik, 3 ildən sonra necə olacaq, nə baş verəcək. Amma ondan qorxmaq lazım deyil. Lazım olanda, əlbəttə ki, Azərbaycan öz mövqeyini tam şəkildə təqdim edəcək və səsləndirəcək. Azərbaycan Müdafiə Nazirliyi ermənilərin məhz Rus sülhməramlılarının olduğu ərazilərdə tez-tez təxribat törətməsi ilə bağlı məlumatlar yayır və ümumiyyətlə necə düşünürsünüz, niyə məhz Rus sülhməramlılarının olduğu ərazilərdə bu təxribatlar baş verir və Rus sülhməramlıları ümumiyyətlə nə istəyir? Orada Rus sülhməramlı ilə bağlı deyil, orada yalnız təxribatlar yaradanlar, o ki, qanunsuz erməni, ordu da demək olmaz, hansısa bir şəkildə quldurlardılar. Onlara qarşı, əlbəttə ki, Azərbaycan Müdafiə Nazirliyi həm cavab verir, həm də özü ataşı tutur. O bir mənalıdır, çünki bu gülməli şeydir. Azərbaycanın torpağında hansısa bir güclü bir, yəni ki, silahlı bir güc olsun. O düzgün deyil, ona görə deyirik ki, o qanunsuzdur. Onları hamısını gərək ya çıxardaq, ya da o silahları onların əlindən alaq.
Ruben Vardanyanın hal-hazırda Qarabağda olması nə dərəcədə düzgündür? Ümumiyyətlə, Ermənistan nəyə və kimə güvənir? Bilirsiniz, o sualı da mənə tez-tez verirlər. İnanmıram ki, Ruben Vardanyan nəsə dəyişə bilər. Çünki bütün kontekst 44 müharibədən sonra tam şəkildə dəyişdi. İndi Ruben Vardanyan hansı fikirlərlə ora gəlib, özü bilə. Amma hansı bir hərəkət nəsə eləyə, çörülə, yoxsa dəyişdirək istəsə, inanmıram ki, o olsun. Çünki kontekst dəyişdi. Azərbaycan 44 gün ərzində qazandığı qələbə, Şuşa bəyannaməsi, Rusiya ilə müttəfiqlik. İstərdim ki, ümumiyyətlə, ardını siz gətirəsiniz. Birincisi... Diplomatik olaraq. Diplomatik danışsam, sonra gələ tərcümə eləyim özümü. Yoxdur, biz sizi anlayırıq. Ya, belə düzün deyim ki, sizə əlbəttə ki, 30 ildir Azərbaycan xalqı, Azərbaycan mühkəm əziyyət çəkirdi. Həm psixoloji durumdan, həm də qaçqınlar, məcburi köçkünlər, həm iqtisadi baxımdan. Əlbəttə ki, bu, böyük bir təzyiq idi. O ki, qaldı 44 müharibədən sonra, 44 günlük müharibədən sonra Azərbaycanın ruhu daha güclənib. Və çox maraqlı proseslər gedib Cənubi Qafqazda. Siz yalnız Rusiyanı deyirsiniz, amma o biri tərəfdən Türkiyə də var. Türklər də öz mövqeyini bildirdilər, mövqeyini deməli, gücləndiriblər. 2 ildən artıqdır ki, müharibə bitib, demokratiya, demokrasiya, sülh müqaviləsi hələ də imzalanır. Zəngəzur dəhlizinin açılması məsələsində hələ ki, irəliləyiş nəzərə çatmır. Bu barədə geç-tez məsələsi var. O geç-tez məsələsi var, çünki yollar açılacaq, məndə heç şübhə yoxdur. Çünki bu yolların açılmasında bütün oyunçular, regiondakı olan oyunçular, həm Türkiyə, həm Rusiya, həm Gürcistan, həm İran, Orta Asiya və s. Onlar hamısı maraqlıdırlar ki, bu yollar açılsın. İndi adlandıracaq o dəhliz, yoxsa necə adlandıracaq, o ikinci məsələdir. Əsas məsələdir ki, yollar açılsın, çünki heç Allahın Ermənistanın milli maraqlarındadır o yolları açılmaq. Çünki onlar büdcətə xeyli pul gətirə bilərdir. Ümumiyyətlə, Paşinyan hakimiyyətə gələndən sonra Ermənistanla Rusiya arasında maraqlı proseslər cərəyan etməyə başladı da. Paşinyan və komandası imkan düşdükcə Rusiyanın onun rəhbərliyinin əleyhinə açıqlamalar verir. Eyni zamanda da Rusiyanı Ermənistanın təhlükəsizliyinə sahib çıxmamaqda ittiham edir. Bundan başqa Ermənistanın qərb ölkələri ilə yaxınlaşması aydın hiss olunur. Ümumiyyətlə, Ermənistanın Rusiya və qərblə münasibətləri barədə fikirləriniz maraqlı olardı bizim üçün. Belə fikirlər var, səsləndirilir və ilk növbədə bu çox maraqlı idi Lavrovun mətbuat konferansı Moskvada, Ceyhun Bayramlı bir yerdə. O çox maraqlı bir səsləndirib öz fikirlərini, özü də açıq şəkildə, çox açıq şəkildə. Onu qulaşsaq, yaqın ki, siz də başa düşərsiniz ki, Rusiyanın mövqeyi Paşinyana qarşı, yoxsa o birisi Ermənistanın rəhbərliyinə qarşı necədir? 16 il Azərbaycanın xarici işlər naziri olmuşsunuz. Ümumiyyətlə, Azərbaycanda bugünkü mövcud durum, xarici siyasətə baxış bucağınızı öyrənmək istəyərdi. Sizi qane edən və etməyən tərəflər nədir? Onu, o biri sual verin. Geçdi bunlar. Gəlin, qane edən tərəflərdən danışalım. Geçdi bunlar. Ya, bu yaxşı olmaq. Çünki ilk növbədə mən özümü gələ tərəfliyim. Mən də tərəfləmək özümü istəmirəm. Ona görə özümü söyə bilmərəm. Ona görə növbəti sual olsun. Azərbaycan-İran münasibətlərindən danışaq. Məlumdur ki, bir zamanlar işğal altında olan torpaqlarımızda İran ərazilərimizdə narkotaricilikdən tutmuş, hətta oradakı evlərin tikinti materiallarının İrana daşınması kimi kirin faktlar da var. O düzdür, o faktlar. Və həmən faktlar ortalığa çıxdı. Rəsmi Bakı nota verdi. İran nə istəyir? Məsələn, bugün sərhəddə hərbi təlimlər keçir. Qısa sözlə, İran başa düşür ki, regionda tarixli bir dəyişiklər gedir. Həm mən demiş ki, həm də Rusiya, Türkiyə, Azərbaycan güclənir və s. İran belə hərəkətlərdən hamıya çalışır, subut eləsin ki, İran bir ölkə kimi regional oyunçu qalıb. Azərbaycan-Türkiyə münasibətlərindən danışmışkən bir sual verim sizə. Bugün dünyada açıq-aydın şəkildə bütün sferalarda Türk dövlətlərinin birləşməsi prosesi gedir. Ümumiyyətlə, bizə maraqlıdır. Sizcə bu proseslər hansı istiqamətdə irəliyəcək? İlk növbədə gələk biz qeyd eləyək, çünki Türkiyə necə əvvəllər var idi, keçən əsr. Onlar regional oyunçu idi, amma indi Türkiyə qlobal oyunçudur. Əlbəttə ki, onun çəkişi qalxır və beynəlxalq təşkilatı ümumiyyətlə irəli aparan güc olur. Nə qədər güclü olsa, deməli, onun ətrafında hamı
Liga olur ki bəs bir yerdə getsinlər. Türkiyə belə bir oyuncu kimi özünü göstərdi. Bir qlobal oyuncu kimi göstərdi. Ona görə də türk dilli ölkələr öz fəaliyyətini gündən-günə güclənir təşkilat kimi. Elmar müəllim, Azərbaycanın qoşulmama hərəkatına sədirliyi, bir çox beynəlxalq tribunalardan dünyaya mesajlar ötürməsi, beynəlxalq platformalarda əsas söz sahibinə çevrilməsi, təmsilçilik, yəni bir sözdən bayaq mən qeyd etdiyim kimi Azərbaycanın regionda güclü və qüdrətli söz sahibinə çevirdi. Yeri gəlmişkən, nə vaxtsa NATO-ya üzvülük məsələsi reallaşa bilərmi? Yaxşı sualdır. Yəni də hipotetik sualdır, yəni ki, gələcəkdən danışsaq, amma hər dəfə hansısa bir qərar qəbul edəndə ilk növbədə həm diplomatiyada, həm də beynəlxalq səviyyədə ilk sual öz-özümüzə verirdi. Bu, Azərbaycanın, məsələn, milli maraqlarına uyğundur, yoxsa yox. Məsələn, qoşulma hərəkəti Azərbaycanın milli maraqlarına tam şəkildə uyğunluq verirdi. Çünki bu, BMT-də 120 ölkə təmsil edən bir təşkilat da olmasa, amma hərəkətdir. Yəni ki, elementar baxaq, səs verməkdə baş asambleyada sən artıq 120 səs toplaya bilərsən. Və ondan sonra o ki, qaldı NATO-ya. İndi baxaq, görəyim, mən belə başa düşürəm ki, NATO özünə gərək soruşsun. Bu gələcəyi necə olacaq? Çünki sual çoxdur. Həm BMT də gərək özünü soruşsun. ATƏT də gərək. Çünki oradan da vəziyyət dəyişilib. Bütün beynəlxalq mühüt dəyişib. Ukrayna-Rusiya müharibəsi ilə bağlı hadisələrin ümumi gedişatını necə qiymətləndirirsiniz, necə görürsünüz? Əfsuslar olsun ki, müharibə başlayıb. Mən soruşanda mən deyirdim ki, necə ateşkəs rejimi biz salmışdıq vaxtı ilə Ermənistanla, sonra danışıqlar prosesi ilə Azərbaycan həm reform keçirdib, həm ordusunu düzəldib. Yəqin ki, baxmayaraq ki, Madam Merkel keçən dəfə deyirdi ki, biz Minsk sazişi ilə bağlı 5 il vaxt tutmuşuq ki, Ukraynanı biraz gücləndirək. Amma yəqin ki, lazım idi bir hansı ateşkəs rejimi, onu onlar qəbul eləsinlər bir yerdə Rusiya ilə Ukrayna tərəfindən. Amma indi çətin məsələdir. İnanmıram ki, kimsə gedə bilər hansısa bir Allahın ateşkəsi olacaq. İndi baxaq, görək necə olacaq. Nazir olduğunuz 16 il müddətində qohumlarınızın və yaxud da ki, hansısa məmurun tapşırığı ilə kimisə işə qəbul etmişsinizmi? Azərbaycan bir ölkə deyil. Bir ailə kimi bir ölkədir. Mümkün olmayan şeydir ki, kimisə oğlu, məvəsi, yoxsa kimisə işə düzəlməz. O təbii məsələdir. Yəni, etiraf edirsiniz ki? Əlbəttə ki, kimi soruşsunuz? Görəcəksiniz də, kimsə işləyənlər, xaricliyyətlər nazirində. Özə uşaqlar deyirdilər, hamısı savadlı idilər, ali savadlı uşaqlardır. Mən deyə bilməzdim ki, xaricliyyətlər nazirində bütün kolleksiv belə bir qomluğa görə işə qəbul olunur. Dostlarımız arasında tanınmışlar çoxdur mu? Kimlərdir məsələn? Adlarını çəkə bilərsiniz. Ümumiyyətlə, bəs ölkə olaraq qonşu dövlətlərdən başqa kiminlə hal-hazırda sıx dostluq münasibəti saxlayırsınız? Həmkarlarınız olsun və ya? Mövudla hərdən bir zəngləşirik, yazışırıq. Peter Siyarta hər dəfə mənə təbrik eləyir, çox sağ ona. Kimlərdən sonra? O qədər çox adam deyil. Ümumiyyətlə, siz işdən çıxandan sonra Xarici İşlər Nazirliyində korrupsiya ittihamı ilə bağlı çox sayılı həbslər oldu. Bu maraqlıdır. Yəni, siz orada işlədiyiniz dövrdə necə olur ki, bu korrupsiyadan xəbərsiz olursunuz və onlar, belə deyək də, köbut səslənsə də, yəni altdan-altdan onu deyə bilərəm. Çirkin əməlləri həyata keçirir. Onu deyə bilərəm ki, istintaq yolu ilə kim məşğul idi, onları birincisi həbs elədilər, sonra yoxladılar, başa düşdülər ki, rəqəmlər şişindiriblər. Ona görə də həbs bitdi və onlar heç həbsdən də ev dustağı kimi qaldılar. Sonra da məhkəmə yolu ilə onların adlarını təmizlənib. Orta məktəbi bitirən əksər məmur övladları Azərbaycandan xaricdə təhsil alırlardı. Amma nəzərə alsaq ki, Azərbaycan da hansısa ölkə üçün xaric sayılır. Azərbaycanın təhsil sistemi sizi qane edirmi? Adamdan asılıdır. Əgər adam oxumaq istəsə, o oxuyur. O təhsil o qədər 50% maraqlıdırsa. Amma uşaqdan asılıdır. Əgər uşaq oxumaq istəyirsə, o oxuyacaq. İstəyirsiniz
Azərbaycanda, istəyirsiniz Məşdağada, istəyirsiniz Bakıda, istəyirsiniz Londonda. Oxumaq istəməsə, lap Harvard'a göndərin, oxuya bilməz. Məsələn, parağı olmaz. Bir də siz işdən azad olunandan sonra cəmiyyətin sizə qəzəbi hiss olunmadı. Açıq aydın şəkildə o məlumatlardan siz ki, APA TV-yə baxırdınız. Xatırladaq ki, qonağımız sabit Xarici İşlər Naziri Elmar Məmmədyarov idi. Salamat qalın.